Anadan gəlmə ikinci qrup 50 şəxs. 2001-ci ildən 2021-ci il oktyabr ayının 5-inə kimi ən illiyə görə pensiya almışam. Demək olar ki, ağrımayan, narahat, xəstə olmayan bir orqanım yoxdur. Kanalımıza müraciət edən Tovuz rayon sakini Nicat Hüseynov bildirir ki, o anadan gəlmə ikinci qrup 50-dir və 2001-ci ildən pensiya alırdı. Əlavə edir ki, onda bir sıra xəstəliklər olmasına baxmayaraq onun 6 aydır pensiyası kəsilib. Yenidən müraciət etdikdə isə natamam doldurma əsas gətirilib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək, onun işinə düzgün baxılmasını və köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Anadan gəlmə ikinci qrup 50 şəxs. Mən buradan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə, Mehriban xanım Əliyevaya, Əməmani Sosial Müdafiəsi Naziri Sahil Babayevə, Baş Nadizir Heydər Əsadova müraciət edirəm. Hörmətli ailə qurumların rəhbərləri, sizlərdən xahiş edirəm ki, mənə köməklik göstərəsiniz. 2001-ci ildən 2021-ci il oktyabr ayının 5-inə kimi ən illiyə görə pensiya almışam. Demək olar ki, ağrımayan, narahat, xəstə olmayan bir orqanım yoxdur. Bütün bədənim xəstədir. İstəsəz araşdırıb öyrənə də bilərsiniz. Neyroendokrin piylənmədən əziyyət çəkirəm, 140 kiloyam, şəkərli diabet, yüksək təzyiq, bir çox adını burada sadalaya bilməyəcəyim tibbdə məxvi gedən xəstəliklərdən əziyyət çəkirəm. 6 aydır ki, mənim pensiyam bərpa edə bilmirəm, Respublikanın bir çox xəstəxanalarında stasiyonlar, ambulator, müalicələr etdirmişəm. Təbii ki, dövlət hesabına onların da heç bir effekti olmamışdı bugünə kimi. Hər yerim ağrıyır. İş qüvvəm yoxdur. Mən isə 6 aydır pensiyam kəsilib, bir çox əlimdə olan dəyərli sənətlərimi, xüsusi mübarək sənətlərimi, pensiya təminatı aparılması üçün alt sistemə yerləşdirsək də, bugünə kimi hər dəfə bizə eyni cavab gəlir. Natamam doldurma. Bu tamam doldurma hala olacaq. İşin mənim bir qara köpüş imkanım qalmayıb, mənim maddi imkanlarım o qədər aşağı vəziyyətdədir ki, ac yalvac, sürünürük, çörək almağa pulumuz qalmayıb. Ali dəyərli qurum rəhbərləri. Hər dəfə vurğuluyursunuz ki, Azərbaycanda inkişaf yüksək səviyyədədir. Bəli, inkişaf yüksək səviyyədədir sizin gözünüzdə, amma bizim gözümüzdə çörək almağa 20 qəpiyimiz cimizdə qalmayıb. Nə də ki, bizim konsepsiyal hüquqlarımızı bərpa etmirsiniz. Mənim haqqım olan 50-lik dərəcəmi də bərpa etməyə imkan yaratmırsınız. Çünki elə bir sistem qurmuşsunuz ki, mən ac ölməliyəm. Nə işləməyə iş qüvvəm var, nə də başqa yola yolum yoxdur ki, başqa nəsə edə biləm. Ələcim 180 manat pensiya idi, onu da kəsdiniz. İndi qalmışıq, əl ayağımız gün. Məni çıxarın, bir başqa bir ölkəyə göndərin, gedin başımın çarəsinə orada qalın. Çünki mən burada məmurları öz başnağımdan bezmişəm. Bu bura göndərir, o ora göndərir. Bu bura göndərir, o ora göndərir. İndi axırıncı dəfədə mənə deyirlər ki, sən Bakıya getməlisən, Əlillərin Bərpa Mərkəzində orada əyani şeydəki komissiyada keçməlisən. Mənim bir qara dəbim yoxdur ki, Əlillərin Bərpa Mərkəzində Tovuzdan 550-500 km yolu gedəm, orada Bərpa Mərkəzində şeydən keçəm, komissiyada keçəm. İndi qalmışam ac yalvac. Sizdən xahiş edirəm. Ya mənə kömək edin, ya məni bir başqa bir dövlətə çıxardın. Türkiyə Respublikasına, qardaş ölkədir, bəlkə orada biz eşidən olur. Ya da ki, bir dənə ipi burdan asıb, özümüzü öldürək. Canımız qutarsın. Bu qədər ədalətsizlik olmaz.